Gören boyda nişanlı cütlük özlerine asıb. Hadisə rayonun Tatarlı kəndində qeydə alınıb. 25 yaşlı Ceyhun Məmmədovun asılmış meyti aşkar edilib. Nişanlısı isə yaşadığı evin toyuq hinində özünü asarkən son anda anası tərəfindən xilas edilib. Ceyhun Məmmədov Fövqəladə Hallar Nazirliyinin əməkdaşı olub, yangın söndürən işləyirmiş. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Dövlət Gömrük Komitəsinin əməkdaşlarının tam heyətlə sərəncama göndərilməsi məsələsinə aydınlıq gətirilib. Dövlət Gömrük Komitəsinin Mətbuat və İctimaiyyətlə Əlaqələr İdarəsinin rəisi Gömrük Xidməti Polkovniki Natiq Axındov bildirib ki, DKQ əməkdaşlarının sərəncama göndərilməsi yalan məlumatdır, həqiqətə uyğun deyil, belə bir fakt yoxdur deyə qurum rəsmisi bildirib.